Verilən ifadəni vurğulara ayırmalıyıq. Bu ifadəni vurğulara ayırmaq üçün hansı üsuldan istifadə edə bilərik? U və V ya sabit, tam ədədləri ya da tək dəyişənli ifadələrdir. Bu misalı birlikdə həll edək. Daha sonra müstəqil həll etməyimiz üçün bir neçə nümunəyə nəzər salacağıq. Verilən ifadəni variantlarda əks edilən düsturlardan istifadə edərək vurğulara ayırmağa çalışaq. Həmin ifadəni bir-birinə vurduqda cavabda yenə ilkin ifadə alınmalıdır. Başlayaq. Fərz edin ki, U üstəgəl V kvadratı ifadəsi verilmişdir. İki hədlilərin kvadrata necə yüksəldilməsini bilirik. U kvadratı üstəgəl 2 vur bu iki hədlin hasili, yəni 2 U V üstəgəl V kvadratı. Buradakı çox hədliyə nəzər salsaq, onun bu formada olduğunu görə bilərik. Bunu bir qədər aydınlaşdıraq. U kvadratının 9x üstü 8 olduğunu fərz edin. Gəlin onu burada qeyd edək. U bərabərdir 3x üstü 4. Bunu kvadrata yüksəltdikdə 9x üstü 8 alınır. Bu, U kvadratına bərabərdir. V kvadratı Y kvadratına bərabərdir. Deməli, V bərabərdir Y. Burada isə 2 vur U, V var. Bu nəyə bərabərdir? U vur V hasili 3x üstü 4y-a bərabərdir. Bunu 2y-a vurduqda 6x üstü 4y alınır. Bu 2uv-yə bərabərdir. Burada yazılan ifadəni bu formada ifadə edə bilərik. Yəni, bu formada vuruqlara ayıra bilərik. Bu ifadəni hansı formada vuruqlara ayıra biləcəyimiz soruşulduqda U üstəgəl V kvadratı cavabını seçə bilərik. Odur ki, bu variantı seçirik. Başqa nümunələrə nəzər salaq. Burada da çalışmanın şərti eynidir. Fərqli bir ifadə verilib. Bunu vuruqlara ayırmaq üçün hansı ifadədən istifadə edə bilərik? Burada 3 hədd var. Bunu tam kvadrat formada ifadə edə bilərik. Yoxlayaq. U kvadratına bərabərdir. Deməli, U bərabərdir 2 vur x üstü 3. Bu isə V kvadratına bərabərdir. Deməli, V bərabərdir 5. Bu, 2 vur U, V-yə bərabərdir. 2 vur U, V-nin nəyə bərabər olduğunu yazaq. Burada heç Y olmadığından bu 2 U, V ola bilməz. Bu ifadə kvadrat düstura uyğun gəlmir. Odur ki, bu cavab doğru deyil. Bunların hər ikisi tam kvadrat düsturdur. Bunlardan birində V əlavə edilir, digərində isə V çıxılır. Bunları bir-birinə vursaq, cavabda kvadratlar fərqi alınar. U kvadratı çıx V kvadratı. Bu, 3 ədli olduğundan doğru cavab deyil. Odur ki, bu düsturların heç birindən istifadə edə bilmərik. Başqa bir nümunəyə baxaq. Videonu dayandırın və misalı həll etməyə çalışın. Burada da eyni qaydada ifadəni vuruqlara ayırmalıyıq. Burada 2 ədli var. Bu birinci, bu isə ikinci həddir. Onların hər ikisi tam kvadrata bənziyir. Burada kvadratlar fərqindən istifadə edə bilərik. Doğru cavab çox güman ki, bu olacaq. Lakin gəlin cavabdan əmin olaq. U üstəgəl V, vur, U çıx, V. U kvadratı çıx, V kvadratına bərabərdir. Bu, U kvadratına bərabər olduğundan deməli, U bərabərdir 6x kvadratı. Uyğundur. Bu, V kvadratına bərabər olduğundan deməli, V bərabərdir Y üstəgəl 3. Bu, doğru variantdır. İfadəni vuruqlara ayırmaq üçün hansı düsturdan istifadə edə biləcəyimizi soruşulur. Bu ifadəni vuruqlara ayırmaq tələb edilmir. Bu variant doğru cavabdır. Düsturu təyin etdiyimiz üçün onu asanlıqla tətbiq edə bilərik. Düstura nəzər salaq. U üstəgəl V, vur, U çıx V, 6x kvadratı üstəgəl V, yəni Y üstəgəl 3 çıx, U çıx, V. U bərabərdir 6x kvadratı çıx, V. Yəni, Y üstəgəl 3 mənfi işarəsini paylaya bilərik. Hər iki halda cavab eyni olacaq. Verilən ifadəni vuruqlara ayırmaq üçün bu düsturdan, yəni kvadratlar fərqindən istifadə edə bilərik. Sonuncu nümunəyə nəzər salaq. İfadəni vuruqlara ayırmalıyıq. Hansı düsturdan istifadə edə bilərik? Videonu dayandırın. Burada 2 hədd var. Bu kvadratlar fərqi kimi görünür. U bərabərdir 7 olarsa, bu U kvadratına bərabərdir. Hansı qiyməti kvadrata yüksəlsək 10x üstü 3 alınar? Qüvvətlər tam ədəd olmalıdır. Kök altında 10x üstü 3.
10 x üstü 3'ü kök altına azaldıkta cevapta kök altında 10 vur, kök altında 2 x üstü 3 alınar. Burada qüvvətdə tam ədəd alınmayacaq. Odur ki, bu ifadə V kvadratına bərabər deyil. İfadələrin heç birini istifadə edə bilmərik.